Sahilər deyib ki, dünyanı tanımaq üçün bir açar varsa, o da kitaptır. Kitab ruhun qidasıdır. Həyatə baxışımızı, düşüncələrimizi dəyişdirən, bizi inkişafa yönəldən kitablar bizim ruhumuzu da qidalandırır. Bəs bu gün gənclərin mütaliyyə marağı, ruhu qidalandırmağa marağı necədir? Regionlarda kitab evləri, mağazaları fəaliyyət ümumi göstərirmi? Əməkdaşımız Kürçayıl Məmmədov Salyanda bu mövzunu araşdırıb və biz də həmin araşdırılan mövzunu gətirəcək ekranlara. İnformasiya texnologiyalarının sürətli inkişafına baxmayaraq kitaba tələbat bu gündə aktualdır. Bəzi rayonlarda kitab mağazasının olmaması gəncləri müasir ədəbiyyatdan bir qədər kənarda qoyur. 150 minindən çox əhalisi olan Salyanda bir dənə də olsun kitab mağazası yoxdur. İllərdir davam edən bu vəziyyət oxucuları narahat edir. Bəzi kitablar var ki, mən onları öz rayonumuzdan əldə edə bilmirəm. Məcbur oluram bunun üçün Bakı şəhərinə gedim və o kitabları tapıb gətirim. Mən ona görə istərdim ki, öz rayonumuzda kitab evləri olsun və biz məmnuniyyətlə tapmadığımız kitabları öz rayonumuzdan əldə edək. Vaxtilə kitablar daha çox yayılmışdı, daha çox oxucu kütəsi var idi. Bu günləri təəssüf olsun ki, azdır. Amma mağaza olsa, yəqin ki kitab mağazalarının oxucu kütləci arta bilər. Salyanda kitab yalnız məktəb ləvazimatlar mağazasında satılır. Təbii ki, burada da yetərincə bədii ədəbiyyat aras gəlmək olmur. Daha çox dərs vəsaiti olan bu kitablar oxucuların istəklərini qane etmir. Araşdırmamız zamanı bu boşluğu doldurmaq üçün yalnız 2 kiçik mağazada bədii kitab rəfinə rast gəldik. Buradakı vəziyyət ürəy açan deyil. Əvvəllər Salyan, Neftçala və Biləsvar rayonlarında ilk dəfə kitab evləri açan, lakin məcburiyyət səbəbindən bağlayan bukinis Vüqar Yaqubov təəssüflə deyir ki, bu gün kitab bazarı sanki heç kimə lazım deyil. Rayonlarda kitab mağazalarının olmamasının ən birinci səbəbi o sahəyə tələbatın olmamasıdır. Oxucu sayının az olduğuna görə, e, kitab alınmadığına görə bu günləri heç bir biznesmen bu sahəyə pul yatırmır və insanlar bir şey bilməlidilər ki, biz oxumamaqla nəyi itirmiş oluruq və ox oxumaqla nəyi qazanmış oluruq. Araşdırmamızdan da aydın oldu ki, oxucuları narahat edən problemin həlli üçün iki yol qalır. Ya yeni müasir kitabevlər açılmalı, ya da rayonda fəaliyyət göstərən kitabxanalar ən müasir əsərlərlə təmin edilməlidir. Mina Cəfərliy, Kürçaylı Məmmədov, Sali